Mən Paşayev Rüstəm Fəxrəddinoğlu Naftalan şəhərində yaşayıram. Müraciətim sizə Dövlət Miqrasiya Xidməti ilə əlaqədardır. Ümidvaram ki, bunu işıqlandırası lazım olan orqanlar buna baxıb bizim həllimiz barəsində bir nəticə göstərələr. Çünki mən bir neçə dəfələrlə Dövlət Miqrasiya Xidmətinə yazılı və şifahi müraciətlərimi bildirmişəm. Bir neçə gün öncə Naftalan şəhər sakini Rüstəm Paşayev kanalımıza müraciət edərək Miqrasiya İdarəsi tərəfindən haqsız yerə cərmələndiyini və şikayətinə baxılmadığını bildirmişdi. Bizi dərdinə dərman bilən bütün vətəndaşların şikayətini işıqlandırdığımız kimi Rüstəm bəyin də şikayətini efirə vermişdik. Bugün isə Rüstəm bəy xoş xəbərlə bizə geri dönüş elədi. Rüstəm bəy bildirir ki, onun şikayəti Kanal 13-də yayımlandıqdan sonra Miqrasiya İdarəsi tərəfindən cəriməsi ləğv edilib. Daha ətraflı onun öz dilindən eşidək. Salam, mən Paşayev Rüstəm. Bir neçə gün öncə öz şikayətimlə bağlı sizə müraciət eləmişdim, yəni Kanal 13 müraciət eləmişdim ki, bunu işıqlandırasınız. Və çox sağ olun, mənim problemimi işıqlandırmışsınız və lazımı olan orqanlarda ölçü götürübdülər. Hal-hazırda mənim cərməmə xitam verilməyə barədə mənə zəng olunubdur və artıq mənim cərməmin xitam verildiyini söylədilər mənə və bunun üçün də mən Kanal 13 rəhbərliyinə və Kanal 13-də nə qədər mənim işimlə bağlı əziyyət çəkən hər kəsə çox-çox təşəkkür edirəm. Yəni, kimin problemi varsa, həqiqətən Kanal 13 həmən problemi olan şəxslərə kömək edir və ümid varam ki, bir neçə mənim kimi yardıma ehtiyacı olan hər kəsə də inşallah yardım olunar və hər kəsin öz haqqı, hüququ özünə qaytarılıb verirlər, heç kimin hüquqları pozulmaz. Çox sağ olun, təşəkkür edirəm, minnətdaram.